Babaya Musa baba verdi oğlum. Baba Belim ağrı gecesi. geldi. Aha. Vururdu sol kıçıma. Ondan yata bilmirdim. Kıçımı böyle yan üstte çöne bilmirdim. Ağrı kesiciden vurdururdum. Saç deşirdi bir gün. Para gün kesirdi. Bir de başlayırdı. Öyle bir günün ki beni kıçımı döyüverdiler. Hele sümükten. Şeyim olurdu, yığışma olurdu. Burası yer yanında oturmalıydım, dayanmalıydım. Daha tam gelə bilmirdim. Müəyyən yerlere gittim, biri dedi tuzdu, biri dedi romatizmadı. Musa babay bize müraciət edəcək. Musa müəllimin belində 5-ci, 4-cü, 3-cü bel fəqərləri səviyyəsində onurğa kanalında darlıq, stenoz, qırıcası vardı. Bir ay önce biz xəstəmizin belindəki kanal darlığını aradan götürdük, implant koyduk. Ve bugün için xəstəmizin bu şekilde bize yaxınlaşdırma bizi sevindirir. Artık serbest gəzir, yerişi yaxşılaşıb, yürüyüşü yaxşılaşıb. Ve bundan sonra da hayatını normal bir şekilde devam etdirəcək. İmplanta ihtiyacı olan xəstələrə demək istəyirik ki, əgər müasir tipli implantlar qoyularsa, xəstə heç bir əlil şikəst olmadan normal ve sağlam hayatına geri dönə bilir. Allah seni korusun. Allah Niyamettin müəllimin də, doktorun da canı sağ eləsin. Ha. Ameliyattan sonra necədir vəziyyətiniz bu dəqiqə? Nətər istəyirsiniz? Yaxşıdır, Allah haqqı yaxşıdır. Çox şükür, minnətdaram sana. Musa dayını sizin yanınıza getməmişdən əvvəl bir özüm müayinə elədim. Gördüm ki, həqiqətən də ayağında çox zəifləmə var. Artıq ayaq iflicə doğru gedir. Bugün Musa dayını bilə girməyə çox, həddən ötə çox sevincliyəm. Əllərinizə sağlık ki, əziyyətimiz itməyib. Özellikle ne yaxşı ki, Azərbaycanımızda sizin kimi mütəxəssislər var. Allah can sağlığı versin, Allah xəstələrimizə de şifa versin. Amin. Allah köməyiniz olsun. Ne yaxşı ki, varsınız.